Xəzərdə qulluq eylədin cana bəs sonrası gəldin Azərbaycana bəs sonrası gəldin Azərbaycana bəs sonrası apatomşdu kim göndərib bura bu nə məlumları ləngidir sözsüz bizim addımları ləngidir sözsüz bizim addımları saxlayın göndərdik biz yardımları daha yığılmışıq cana bəs sonrası daha yığılmışıq cana bəs sonrası gəldin Azərbaycana bəs sonrası gəldin Azərbaycana bəs sonrası apatomşdu лёте сюда сидя без движения поэтому нету продвижения дай пожру ухвай усну вот ваше достижение думай хорошо а потом что ага да нравится мне ваше население особенно каменное терпение не грызитесь за кресло сиденья если это не поймете потом что слушай меня, бывший партократия, Америка это демократия. Идите за нами, как братья. Нет, стойте. А потом что?